Şabranda Novruz bayramı ərəfəsində at yarışı təşkil olunub. Yarışın rayonun Ağalıq kəndi ərazisində təşkil olunan final mərhələsinə 68 kənddən seçilmiş 20 iştirakçı qatılıb. Tədbirə rayon icra hakimiyyəti rəsmiləri, rayon ictimaiyyətinin nümayəndələri və yarış iştirakçıları qatılıb. Öncə ötən il keçirilən at yarışının qalibi Rəşad Nuriyev dövlət himninin sədaları altında Azərbaycan bayrağını yüksəkliyə qaldırıb. Şabran rayon icra hakimiyyəti başçısı Novruz Novruzov bu yarışların xalqımızın qədim adəti olduğu və gənc nəsil üçün tərbiyəvi xarakter daşıdığını qeyd edib. At yarışları, cıdır yarışları da kişilərin yarışıdır. İgid oğullar, mərd, mübariz, cəsur insanlar öz şücaətlərini həmişə at belində göstərirlər. Yaxşı ənənələr isə həmişə yaxşı. Siz hazırlaşın, gözləyin Tamara xanım. Güman edirəm ki, gələcəkdə də benim işaretimi daha da təkmilləşəcək bu cıdır yarışları, daha da inkişaf edəcək. Bildirilib ki, yarışda əsasən yerli cins atlar birincilik uğrunda yarışır. Hakimin start işarəsi ilə mübarizə başlayıb. Təxminən bir saat davam edən mübarizədən sonra Rəhimli kənd sakini Vahid Həşimov Samuray ləqəbli atı ilə qalib adını qazanıb. Qalibin həmkəndliləri Nahid Bayramov ikinci, Nurxan Meşəbəyov üçüncü olub. Sonda bütün iştirakçılara həvəsləndirici mükafatlar təqdim olunub. Finişə birinci çatan Vahid Həşimova isə kubok təqdim olunub. Birinci dəfə idi bu yarışa çıxırdım mən. Güvənirdim atma ki birinci yerdə olacaq. Əlbəttə ki inanırdım. Birinci yerə çıxdım. Sevinirəm. Hər il Şabranda Novruz bayramı ərəfəsində at yarışları keçirilir. Elə bu ildə rayonun müxtəlif yerlərindən gələn yarışçılar birinci yer uğrunda mübarizə apardılar. Mənim mindiyim qara samuray atdı. Bu at da birinci yerin qalibi oldu. Mərasimdə milli mətbəximizin nümunələrindən olan quta bişirilərək iştirakçılara təqdim olunub. Bundan başqa yerli incəsənət nümayəndələrinin infasında konsert proqramı təşkil edilib. Sərvər Abdullayev, Fərid Səttarov, RTV Şabran.